Süni intellektin ürək çaşmazlığı riskini erkən mərhələdə müəyyən etdiyi sübut edilib. Şotlandiyalı təhqiqatçılar süni intellektin risk altında olanlara necə faydalı ola biləcəyini yoxlamaq qərarına gəlib. Süni intellektdə təkmilləşdirilmiş ekokardiografik ürəyin skan edilməsi, ürək çaşmazlığın diaqnostikasında istifadə oluna bilən ürəyin strukturu və funksiyasının daha çox ölçülməsi üçün proqram yaradılıb. Dundee Universitetinin tibb fakültəsinin təhqiqatçıları Şotlandiya Sağlamlıq Araşdırma Reyestrinə və Biobanka məlumatlarını könüllü olaraq təqdim edən 578 pasiyentin göstəricilərini təqdiq edib. Araşdırmanın nəticələrində Professor Chim Lang qeyd edib ki, çox sayda ekokardiografik görüntülər ənənəvi analiz ilə aşkar edə bilinməyən struktur və funksional anormallıqları aşkar edib. Bu sınaq halı olsa da, mən çox məmnunam ki, biz süni intellekti biobank resurslarına tətbiq edə bildik. Ümid edirəm ki, bu yeni texnologiya bütün dünyada xəstələrin faydalanmasına kömək edəcək, deyə professor bildirib. Qeyd edək ki, təhqiqat ESC Heart Failure jurnalında dərc olunub.